Yeniden yoldayıq zamanın və məsafənin o tayında. Hər daşında bir tarix gizlənən torpaqların sorağı ilə. Salam əziz həmdəmlər. Bugün ruhumuzun dincəldiyi, tarixin yenidən yazıldığı ucalıqlara doğru birlikdə addımlayırıq. Müsafiriniz hazırdırsa yolumuz başlayır. Laçının yaşıl dumanlı yaylaqları, havada kəhliyotu ətri, dağların zirvəsində isə əbədi bir huzur var. Bura insanı ötəri qayğılardan qoparıb, bütöv bir coğrafiyanın qədim nağıllarına bürüyür. Və Xocalı, Telegüllənin ucalığından baxanda bu bənzərsiz təbiət sanki keçmişlə gələcəyin diyaloqunu pıçıldayır. Hər təpəsində, hər dərəsində bir canlanma, hər nəfəsində sabaha açılan fərqli bir ümid var. Təbiətin bu möhtəşəm sükutu qarşısında sadəcə heyran qalmaq olur. Şuşada isə həyat qaynar bir axarla davam edir. Yeni məscidin ucalan minarələri imanın və dirçəlişin rəmzi kimi göylərə boylanır. Qədim küçələr müasir naxışlarla yenidən canlanır. Yollar bizi gözləyir. Bu unudulmaz mənzərələrin, tarixin və yenidən qurmanın şahid olmaq üçün bu silsilə addımları qaçırmayın. Qarşıda bizi daha böyük kəşflər gözləyir, bizimlə qalın. İrəlilədikcə ətrafa yayılan bu yenilik, bu yaşıl dirçəliş insanın içini isidir. Sıra-sıra ucalan bu ocaqlar, yenidən göyərən bağlar torpağın öz sahibinə verdiyi səmimi cavabdır. Keçmişin ağrılı yaddaşından boylanıb sabaha tikilən gözlər kimi hər ev bu doğma axına bəxtiyarlıqla bürünüb. Yolçu olduğumuz bu ulu yurdun Xocalının adı öz kökümüzdən, soyumuzdan gəlir. Tarixi qaynaqlarda bu ad ulu dildən sorağı gələn Xoca kəlməsi ilə bağlıdır. Qədim çağlarda bu söz xalqının içindən çıxan, elinə obasına bələdçilik edən, ağsaqqal, bilici və ulu kişilərə deyilərdi. Zamanla bu ad torpağa möhürlənib, bütöv bir yurdun kimliyinə çevrildi. Bura minilliklər boyu Xocalı Gədəbəy mədəniyyətinin beşiği, ulu babalarımızın izini qoruyan kutsal bir sığınacaq olub. Zaman ötsə də yaddaş silinmir, torpaq öz kökünü unutmur. Ulu bilicilərin adını daşıyan bu yurd indi özünün ən gənc, ən parlaq çağını yaşayır. Hər bulaqda, hər yarpaqda tarixin yeni sətirləri yazılır, yolumuz aydınlıqdır. Bu yüksəklikdən baxanda ulu yurdun nurlu gələcəyi bir baxışda göz önünə gəlir. Meşələrin yaşıl örpəyi ilə qucaqlaşan bu geniş düzənliklər, bu talalar, əsrlərdir torpağa bağlı olan soyumuzun bərəkət ocağıdır. İndi bu tarlalarda, bu əkin-biçin yerlərində yeni bir canlanma, alın təri ilə suvarılan yeni bir məhsul illəri başlayır. Torpaq sanki öz köhnə dincinə qovuşur, cana gəlir. Bu torpağın hər qarşında qədim əkinçi babalarımızın alın təri, dastanlarda sorağı gələn təmiz yaddaşı var. İllər sonra bu talalar, bu geniş düzənliklər yenidən öz əsl sahiblərinin əlləri ilə şumlanır, toxumla görüşür. Həyat geri döndükcə göy üzü də bu dirçəlişə öz payını verir. Buludların arasından qəfil süzülən günəş şüaları dağların, meşələrin üzərinə elə bir nur çiləyir ki, bütöv bir yurd yenidən işığa qərq olur. Göy üzü də bu oyanışa biganə qalmır. Səmadan süzülən bu təmiz işıq selləri sanki ulu yurdun üzərinə tökülən bir xeyir dua, sabaha açılan nurlu bir gələcək nişanəsidir. Hər şəfəq torpağı oyadır, hər yarpağa, hər şitilə can verir. Bu mənzərə sabahın sönməz ümidlərinin rəmzidir.
Ve budur Qayalı meşənin zirvəsində qürurla uzalan yeni telegüllə. Bu tikili adi texnoloji bir güllə, bura səs və dalğa paylayan bir qurğu deyil. O, bu dağların başında uzalan yeni bir müstəqillik nişanəsidir. Bu bölgəni dünyaya bağlayan güclü bir rabitə körpüsüdür. Bu ucalıq torpağın əbədi sahibinin sarsılmaz iradəsini və buralarda qurulan yeni həyatın səsini hər tərəfə yayır. O, buraların sarsılmaz kimliyini, haqq sədalarını ulu göylərə və bütün dünyaya ötürən sadiq bir keşişçidir. Uca dağların, zəngin meşələrin və bu yeni rəmzlərin vəhdəti bizə bir həqiqəti pıçıldayır. Bu yurd artıq bütövdür, bu yurd artıq azaddır. Laçının yaşıl köksündə zaman sanki dayanır, yerini əbədi bir hüzura verir. Yamaclar boyu aramla yayılan bu ağ sürülər, ulu babalarımızın bu dağlarda qoyduğu minillik köç yollarını, yaylaq yaddaşının canlı şahididir. Havada süzülən bu incə siskin, meşələrin üzərinə çökmüş bu duman dağların nəfəsidir. Bu torpaq hər damlası, hər dumanı ilə yenidən öz qədim doğma ruhuna bürünür. Yolumuz dumanlı meşələrə doğru uzandıkça, bu dağların bərəkəti yol kənarlarına qədər daşır. Hər qarışında həyatın gür sədası duyulan bu yamaclar, illərdir həsrət qaldığı o canlı, qaynar günlərinə tamamilə qovuşub. Köçün səsi quşların nəğməsinə, dağ yollarının dincinə qarışır. İndi bu ucalıqlarda yad izlər yox, yalnız bu yurdun öz sahiblərinin sorağı var. Və birdən qarşımızda tarixin ağrılı üzü, illərin viran qoyduğu uçurulmuş bir kənd boylanır. Yad əllərin dağıtdığı bu ocaqlar, bu daş divarlar keçmişin səssiz sarayıdır. Lakin diqqətlə baxın. Ulu təbiət öz yaşıl donu, ağ dumanı ilə bu yaraları sarıyır. Təpələri və dərələri ağuşuna alıb qoruyur. Daşlar uçsa da bu yurdun ruhu sınmayıb. Torpaq öz kökünü saxlayıb və indi bu qədim kəndlər öz yeni işıqlı günlərinin astanasındadır.
Bu yolları birlikte addımlamaq değerlidir. Yeni çəkilişləri və araşdırmaları qaçırmamaq üçün videonu bəyənib kanala abone olmanız kifayətdir. Bu dəstək mənim üçün yeni marşrutları xəritələmək stimulu, sizin üçünsə növbəti dayanacaqlardan xəbərdar olmaq imkanıdır. Şuşanın küçələrini bürüyən bu restavrasiya dalğası şəhərin tarixi kimliyini zərrə-zərrə yenidən canlandırır. Binaların fasadlarında istifadə olunan yerli qaya daşlarının naxışları zərif isti işıqlandırma ilə birləşərək küçələrə xüsusi bir estetika qatır. Klasik tağlı pəncərələr, tünd rəngli palıd qapılar və qədim üslubda uzalan metal fənərlər keçmişin memarlıq irsinə necə böyük bir həssaslıqla yanaşıldığının göstəricisidir. Şəhərin ucalıqlarında dağların qoynunda boy göstərən bu ən yeni müasir məscid kompleksi isə Şuşanın gələcəyə açılan simasıdır. Böyük şəbəkəli günbəz strukturu və səmaya uzalan zərif minarələr milli memarlıq cizgiləri ilə müasir mühəndisliyin mükəmməl vəhdətidir. Bu müqəddəs məkan Şuşanın sarsılmaz ruhunun və burada qurulan yeni həyatın ən möhtəşəm abidələrindən birinə çevrilir. İndi isə gəzintimizi bu bəyaz daşlarla döşənmiş geniş küçə boyu davam edirik. Solumuzda və sağımızda uzalan hər bir tikili Şuşanın küçə xəttini tamamilə yenidən formalaşdırır. Bir tərəfdə qədim qala divarlarının əzəmətini qoruyan daş hörgülər, digər tərəfdə isə binaların üst mərtəbələrində yer alan o məşhur Şuşa eyvanlarının taxta işləmələri göz oxşayır. Binaların birinci mərtəbələrindəki tağlı keçidlər və arkalar şəhərə sanki klasik bir Avropa şəhərinin nizamını bəxş edir. Geniş meydanlara çıxdıqca qarşımıza çıxan iri memarlıq kompleksləri, daşın və taxtanın fasaddakı o hissi harmoniyası müasir şəhər salmanın ən yüksək standartlarıdır. Yol kənarlarındakı rahat oturacaqlar, yeni əkilmiş ağaclar və pilləkan kənarlarını bəzəyən qırmızı çiçəklər bu qədim şəhərə inanılmaz bir canlılıq, dinamika gətirib. Və nəhayət bu uzun və nizamlı küçənin tam sonunda ucalan o qədim məscid bütün əzəməti ilə qarşımızda boylanır. O, keçmişin toxunulmaz şahidi kimi bu yeni ucalan binaları, bu nurlu küçələri salamlayır, tarixlə müasirliyin kəsişdiyi o əbədi nöqtəni qoyur.
Bu tarixi dirçəliş yolculuğumuz hələ davam edir. Və növbəti dayanacaqlarda bərabər addımlamaq üçün videonu bəyənməyiniz, fikirlərinizi rəylərdə bölüşməyiniz və kanala abunə olmanız çox önəmlidir. Yenidən görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın. Özünüzə yaxşı baxın.